Ben karşılıyorum. İmkanlı şəxslərdən körpələrə kim baxır, bizə köməkli gələsin, körpələrimə yazdırı gəlsin. Kanalımıza müraciət edən Sabunçu rayonunda yaşayan Mələk Həsənova bildirir ki, evi olmadığından ailəsi ilə birlikdə kirayədə yaşayır. Yoldaşı pandemiya ilə əlaqədar yaradılmış karantin rejimi nəticəsində işə gedə bilmir. Buna görə də maddi cəhətdən çətinlik çəkirlər. Vətəndaş əlavə edir ki, kirayə qaldıqları evin ödənişini də verə bilmirlər. Yoldaşım fəhləri gedirdi karantindən qabaq. Karantin dönəmindən yüzü belə iş yoxdur, heç yerdə işləyə bilmir. Körpələrim də 6 uşağım var, 4 uşaq 2 qızdır. Sizdən xahiş edirəm, körpələrimin yeməyi yoxdur, çörəyi yoxdur, heç yerdən gəlirim yoxdur. Ev kirəsi də ödəyə bilmirəm, 150 manata qalıram. Baba, evim de bu, yaşayışım da bu. Yani böyle bir vəziyyətdə yaşayıram. Vətəndaş kanalımız vasitəsilə imkanlı şəxslərə müraciət edir. O, övladlarının aç qalmaması üçün onlara maddi cəhətdən yardım edilməsini xahiş edir. Sizdən xahiş edirəm. İmkanlı şəxslərdən. Körpələrə kim baxır, bizə köməkli gələsin, körpələrimə yazdırı gəlsin, hiç olmazsa körpələrimə yeməyi olsun. Ev kirəmi ödəyə bilirəm, ev kirəmi verə bilirəm. Bir aydır keçmişəm bura, hələ ki ev yəsi sağ olsun ki, başa düşür, deyib ev yoxdur. Girəndə verməmsən, ev yoxdur, ayın axırına qədər möhlət verib ki, ayın axırına heç olmazsa evin pulunu düz qoşaya verdiyinəm. Yəni, heç yerdən gəlirim yoxdur. Sizdən xahiş edirəm, imkanlı bacı qardaşlarım, bizə kömək edin.